Vurgu nəyə deyilir? Vurğu hecalardan biri, digər hecaya nisbətən qüvvət deməsinə vurğu deyilir. Ahəng qanunu nəyə deyilir? Sözdə qalın və incə sayının bir-birinə nisbətən ahəng qanunu deyilir. Səma, orfoqrafiya lüğəti nəyə öyrənir? Orfoqrafiya lüğəti sözün düzgün yazılışı. Bəs arfa Sözün düzgün deyilişi. epiyə? Afərin. Səma, kök və şəkilçi haqqında nə deyə bilərsən? Kök ayrılıqda işlənə bilən, sözün ayrılıqda işlənə bilən, lektik mənası olan hissəsinə kök deyilir, sözün ayrılıqda işlənə bilməyən, lektik mənası olmayan hissəsinə də şəkilçi deyilir. Ama leksik şekilçi nedir? Gramatik şekilçi nedir? Leksik şəkildə söz düzəldici, qrammatik söz dəyişdirici. Sema neçə nitq səsi var? 11 nitq səsimiz var. 6 sayısız 5 cümlecə, əsas nesilə, isim sifət say, isim sifət say, əvəzifiyyə İsim neye deyilir? İsim əşyanın adını bilir, kimlə harasında cavab verir. İsmin neçə halı var? İsim altı halı, adlıq, yerlik, yönlük, təşkili, yerlik, çıxışlıq. Adlı xalın şəkilçisini de görürsən mi? Yoxdur. Aferin.